Mimun çiçəyinə yoluxma artıb. Pakistanda 6-cı yoluxma halı qeydə alınıb. Pakistan Səhiyyə Nazirliyindən verilən açıqlamada qeyd olunub ki, Zir rayonunda yaşayan və yaxın şərq ölkələrin birindən qayıdan şəxsdə Mpox virusu aşkar edilib. Bildirilib ki, həmin şəxs hava limanında tibbi müayinənin nəticəsi müsbət çıxdıqdan sonra karantinə alınıb. Pakistanda aşkarlanan 7 yoluxmanın ölkə xaricindən gələn şəxslərdə aşkarlandığı bildirilib. Qeyd edək ki, Mimun çiçəyi virusu avqustun 14-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən ictimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edilib.